Böyük Britaniya kraliçası 2. Elizabetin səhhətində problemlər yaranıb. BBC-nin məlumatına görə həkimlər sentyabrın 8-də səhər kraliçanı müayinə ediblər və ona tibbi müşahidə altında qalmağı məsləhət görüblər. Bununla belə 2. Elizabetin özünü rahat hiss etdiyi qeyd olunub. Böyük Britaniyanın baş naziri Liz Truss deyib ki, bu xəbər bütün ölkə üçün dərin narahatlıq yaradacaq. Hökumət başçısı özünün və Böyük Britaniyada hər kəsin kraliça və ailəsi üçün dua etdiyini vurğulayıb. Qeyd edək ki, 96 yaşlı 2. Elizabet hazırda Şotlandiyada Balmoral sarayındadır. Oğlu Şahzadə Charles da onun yanındadır. Cambridge hersoğu Şahzadə William da Balmorala yola düşüb. Xatırladaq ki, kraliçanın səhhətində uzun müddətdəki problemlər yaranıb. Bu səbəbdən hətta Britaniya tarixində ilk dəfə olaraq o, hökumət başçısını, yəni yeni baş nazir seçilən Liz Truss'ı Buckingham sarayında deyil, Balmoralda təyin etdi.